Ama dikkatine kulak assın. 26, 37, 456. Ədədində neçə minlik var? Birinci bu ədədi oxuyun. Ədədləri oxumaq üçün sağdan sola doğru 3-3 ayırmaq lazımdır. İçini dedim. 2. İki. 2-dən sonra rəqəmləri sayırıq. 1, 2, 3, 4, 5, 6. Tez fikirləşirəm. Yanında 6 sıfır olan ədəd. Milyon. 2 milyon 637. 637'den sonra buran sayırıq. 3 tane. Yanında 3 sıfır olan rəqəm. 1000. 2 milyon 637.456. İndi məndən soruşur ki, bu ədəddə neçə minlik var? Neçə minlik var dedikdə, tez minin sıfırlarını gözümün önüne yazdım. 1000. Yəni daha asan. 1000'de 3 sıfır var. Düzdür. Bu verilmiş ədədin sonundan 3 dənə rəqəmi silirəm. 1, 2, 3. Bax, burada 3 sıfır olduğuna görə. 1, 2, 3. Qalanını oxuyuram. 2637. 2637 düzgün variantımız B variantı. İkinci suala baxıram. 4 milyard 712 milyon 368 min 500 ədədini rəqəmlərlə göstərin. Deməli, 4 milyard 4-ü yazdım. Milyardda 9 sıfır var. Milyonda 6 sıfır var. 4 milyard deməli 4-dən sonra 9 dənə rəqəm bitməlidir. Milyard dediyinə görə 4-dən sonra 9 dənə rəqəm. 4 milyard 712. 712 yazıram. 712 milyon. Deməli 712-dən sonra 6 rəqəm olmalıdır. Milyon deyil axı. 712 milyon 368. 368 1500. İndi oxuyuram bunu. Görüm düz yazmış mı? Əsli var mı? 3, 6, 9. Bitti mi? Oxuyuram. 4 milyard 712 milyon 368 min 500. Axtarım. 7368 min 500. Düzgün variantımız B variantı. Başa düşdünüz mü? Necə tapırıq? Üçüncü sual. 75 və 25 ədədlərinin hər birini ayrılıqda 3 dəfə ardıcıl yazmaqla alınan 6 rəqəmli ədədlərin cəmini göstərin. 75 və 25. 75 və 25. Hərəsini ayrılıqda 3 dəfə yazmaqla. Deməli, 3 dənə 75 yazıram. 75, 75. Hərəsini 3 dəfə ayrılıqda. 3 dənə də 25. 25, 25, 25. Yazdım. Alınan 6 rəqəmli ədədin cəmini. Cəm nədir? Toplama. 500-də 5 yazıram. 10, 0 yazıram. 1 yadda. 7-dən 2 yazıram. 9, 1 də yadda. 10, yenə 1 yadda. 500-də 5 yazıram. 10, 1 də yadda. 11. 7-dən 2 yazıram. 9, 1 də yadda. 10. 500-də 5 yazıram. 10, 1 də yadda. 11. 7-dən 2 yazıram. 9, 1 də yadda. 10. İndi bunu oxuyuram. Oxumaq üçün deyir ki, sağdan sola doğru 3-3 ayırmaq lazımdır. 1-2-3 1-2-3 Oxuyun. 1-i dedim bak. 1 1-dən sonra sayıram. 1-2-3-4 5-6 6 dənə rəqəm var. Onda deyirəm. 1 milyon 1 milyon. Çünki 6 sıfır olan neçə idi? Milyon idi. 1 milyon 10
neçə rəqəm var? 1, 2, 3. 3. 3 sıfır olan hansıydı? Min idi. 1 milyon 10 min 100. Sonra axtarıram. 1 milyon 10 min 100. Düzgün variantımız A variantıdır. Bizi düşünürüm mü? Növbəti sualımız ədədlərin müqayisəsinə aiddir. Deyir ki, ədədlərdən ən böyüğünü göstərin. Müqayisə biz bildik ki, iki soldan aparıldı. Birinci, verilmiş ədədin rəqəmlərini saymaqla. Ədədin rəqəmlərini sayırıq. Hansında say çoxdursa, həmin ədəd böyükdür. İkinci solumuz nə oldu? Verilmiş ədədin rəqəmlərini sayıb bərabərdirsə, mərtəbə vahidlərinə baxırıq. Hansının mərtəbə vahidi böyükdürsə, həmin ədəd böyükdür. Deməli, uşaqlar, mübarətdən hamısını köçürmürəm. A variantı ilə D variantındakı rəqəmlərin sayı hər ikisində 12 dənədir. Hər ikisində 12 dənə. Rəqəmlərin sayı bərabər. Qalan variantlarda rəqəmlərin sayı azdır. Biz burada rəqəmlərin sayı, yəni bərabər çox olana baxdım. Ən çox olan bunlardır. İkisində A'da D'dir. Ancaq A variantında birinci, yəni başdakı ən birinci rəqəm 8-dir. D variantındakı ən birinci rəqəm 5-dir. İndi biz hansını götürməliyik? A variantındakı birinci rəqəm 8-dir. D variantında birinci rəqəm 5-dir. Əlbəttə ki, biz A variantındakı götürməliyik də. Düzdür, niyə? Çünki A variantındakı 8-lə başladı. 8, bunu üçüncü misaldır, 4. 8, 7, 6, 5, 9, 0, 7, 0, 2, 1. Bu A variantıdır. Bir də dedik ki, D variantı ilə ikisinin arasında qalmışıq. D variantında da 4 dənə 5, 4 dənə 5, 66, 2 dənə 0, 9, 9, belə. Bak, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Burada hansını sayı əsrik etmişim? Hansı sıfırın birini? 11, 12 olmalıdır. İndi buna baxıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Hər ikisində say eynidir mi? Say eynidirsə, baxırdıq mərtəbə vahidlərinə. Bunda birinci neçədir? 8. Bunda neçədir? 5. Hansı böyük olasıdır? 8 olan. Deməli, A variantı düzgün variantımızdır. Növbəti sualımız 5-ci sual. 5-ci sual məsələdir. Fəhlə məsələsidir. Deyir ki, fəhlələrdən biri saatda 18 detal hazırlayır. Digəri 21 detal hazırlayır. İki fəhlə birlikdə 8 saatda neçə detal hazırlayır. Deməli, bir fəhlə 8 detal. 18 detal. İkinci fəhlə 21 detal. Deməli, bir saatın içində biri 18 detal hazırladı, digəri 21 detal. Onlar indi ikisi bir yerdə, bir saatdan neçə detal hazırlayar? Bunu bilmək üçün 18 ilə 21-i toplamalı deyiləmmi? Toplamalıyam da, bax, biri bir saatın içindəyir. Təsəvvür edin ki, biriniz 18 detal hazırlayırsınız, digəriniz 21. İndi mən soruşuram ki, ikiniz bir yerdə nə qədər hazırlayarsınız? Yəni, sizə deyirsiniz ki, 18 ilə 21-i toplayaram. Neçədə? 9, 3. 39 detal. Düzdür. Bu bir saatdır. İndi qaydı məndən soruşur ki, iki fəhlə birlikdə 8 saada, bir saada 39 detal hazırlayıbsa, 8 saada neçə detal hazırladığını bilmək üçün 39-u 8-ə vurarım. Düzdür. Neydi bu da? 39 vurulsun 8. Bərabərdir. 9 dənə 8, 72, 8 dənə 3, 24, 24-ün də üstünə 7 gələndə nə edəsdə? 31. Deməli, neçə detal oldu? 312. Düzgün variantımız B variantıdır. Növbəti sual 60 sualdır.
6-cı sualımız belədir. 60.000 60.000 üstə gəl 5.000 üstə gəl 300 üstə gəl 40 üstə gəl 7. Qulaq asdınız mı? Yazdım. Sonra qaydı başardan yenə verifdim. Deməli 50.000 50.000 yazmaq üçün 50, sonra da minin sıfırlar yazdıq. 50.000 üstə gəl 4.000 üstə gəl 200 üstə gəl 30 üstə gəl 6. Bunun cəmi deyir. Bu cəmidən nə qədər çoxdur? Bak, bunun cəmi, bu birinci yazdığımızın cəmi. Bu cəmdən nə qədər çoxdur? Bunu deməli, birinci bunu hesablamalıyam, sonra bunu hesablamalıyam, sonra bir o birinə nə qədər çox olduğunu bilmək üçün, nə qədər çox az olduğunu bilmək üçün bir-birindən çıxıram. Oldu mu? Deməli, 60.000 üstə gəl 5.000. 65.000 elədi mi? Üstünə 300 yandı. 65.300. Üstünə 40 gələndə 65.347 də gələndə 65.347. İstəyən altı alır o toplaya bilər. Yenə də 65.347. Bu birinci dədir. İkinciyə baxıram. 50.000. Üstünə 4.000 gələndə nə eləyir? 54.000. Üstünə 200 gələndə 54.200. 30 ilə də altını toplayanda 36. 54.236. Yenə də toplaya bilməyənə aşağı-aşağı sütundan toplaya bilərlər. 54.236. Bir o birinə nə qədər az çox deyəndə deyil. Nə etmək lazımdır? Çıxırıq. 7-dən 6. 1. 4-dən 3. 1. 3-dən 2. 1. 5-dən 4. 1 Oxuyaq bunu. 11.111 Yüzün variantımız C variantıdır. Növbət sualımız 7-ci sualdır. 7-ci sual. Sual belədir. M ədədinə 13-ü əlavə etdikdə baxın M yazıram. Əlavə etmək, bilirik ki, üstünə gəlməkdir. M üstə gəl 13. Yazdım, əlavə etdim. Alınan cəm. Cəm nədir? Bərabərdən sonra alınan cavab. Alınan cəm 50-dən, deməli 50-dən, 27 vahid kiçik. Vahid kiçik çıxma deməkdir. Aha, M ədədini tapın. M üstə gəl 3-ü yazıram, tənlikdir. Bərabərdir. 50-dən 27 vahid kiçik, yəni 50-dən 27-ni çıxıram. 10-dan 7, 3, 4-dən 2, 23. M-in deyil, x deyil, M-di də, tənlikdə, toplam olanda nə etmək lazımdır? Cəmdən, yəni cavabdan verilən məlum toplanan birini çıxırıq. M də bərabərdir, 23, çıxılsın 13. M də nəyə bərabərdir? 10. Deməli, M-in hansı qiymətində? 10 qiymətində. Sonra növbəti sualımız 8-ci sualdır. 8-ci sual uşaqlar, ədəd oxudum. Ədəd oxunda bunun test kitabınıza baxanda, yəni özünüz görəsiniz. Nöqtələr göstərir uşaqlar. 0-dan başlayırdı. Deməli, 5 nöqtədən sonra bu belə göstərim. 0 yazıbdı. 1 2 3 4 5. 1 2 3 4 5. Buna yazıbdı 10. Sonra 3-cü nöqtə 1 2 3. Buna B hərfi yazıb. Sonra B-dən 2 nöqtə 1, 2.
nöqtə sonra yazıbdıq 20. Sonra belə davam edib. Birinci biz bu nöqtəni tapmalıyıq. Baxıram. Bura 10 olubdusa, baxıram bura 1 qoyum məsəl üçün. 1 qoydum. 1 2 3 4 5. 10 olmadı axı. Deməli birinci qiymət 1 deyil. Oldu? 2 baxıram. 2 qoyuram. 2 2-nin üzə 2 gələndə fikirləşincə hər dəfə 2 2 artır. Məsafələr 2-yə bərabər. 2 qoydum. 4 6 8 10. Düzdür? Deməli hər dama neçə-neçədir? 2 2. Bura 10-dursa, deməli bu 12 14. B neçədir? 16. B-ni tapdıq. 16. A-nı da 20-dən sonra 2 nöqtə o tərəfə. 20-dən sonra 2 nöqtə. Hər nöqtə 2 olanda bunda neçə eləyəsidir? Birinci nöqtə 22, ikinci nöqtə 24. Onda bizim B-miz 16-dırsa, A-mız da, yəni də şəkil tam çeşmədir, A-mız oldu 24. Bizdən soruşur ki, nöqtələrin koordinatlarının fərqini tapın. Koordinatların fərqləri, yəni koordinatlar bunların nöqtə AB nöqtəsidir. Koordinatlar 24, 16. Fərq də biz bilirik ki, çıxma deməkdir. 24-dən 16-nı çıxırıq. 14-dən 6, 8. Deməli, nöqtənin koordinatlar arasında fərq nə qədərdir? 8. 9-cu sual. A-nın hansı ən böyük qiymətində? Buradan yazıram. 9-cu sual. A-nın hansı ən böyük qiymətində? 4, A, 80, 9. Çıxdı 4, 7, 0, 1. Aha. A-nın hansı ən kiçik qiymətində, ən böyük qiymətində deyəndə bunlara diqqət yetirmək lazımdır. Bizdən soruşur, ən böyük qiymətində bərabərsizliyi doğru var. Baxın, burada birinci qiymət neçədir? 4. Burada da 4. Burada ikinci nədir? A-dır. Bəs burada neçədir? 7. Bax, 7. Ən böyüksüz sözü sizi çaşdırmasın. 8 yazsın. 8 yazmaq olmaz. Ən böyük, yəni bu 7-dən bir dənə kiçik. Yəni burada dura biləcək. Ən böyüyü də düzdür. Burada A-nın yerində dura bilər. 0, 1, 2, 3, 4, 5, 6. Hamısını qoysam 7-dən kiçikdir. Düzdür. Bu A-nın yerinə qoya bilərəm. 0. Natural sözü desə 0 qoymayaram, amma deməyirdim. Aha, 0, 1, 2, 3, 4, 5, 6. Bax, bu A-nın yerinə bunlardan hamısını qoysan, 7-dən kiçikdir. Düzdür. Ancaq ən böyük deyəndə, yəni bunların içərisində ən böyük neçədir? 6. Deməli, mən burada A-nın yerinə ən böyük qiymət neçəni yaza bilərəm? 6-nı. Düşünürüm, nə demək istəyir? Ay, çox. Dətdə böyük sözü var deyə 7-dən böyük 8 yazmaq olmaz. Aha, burada şərti ödəyən qiymət. 10-cu sualımız qurum rəqəmlərdir. C, M, L, X. C bilirik ki, 100-dür. M, 1000-dir. L, 50. X, 10-dur. Baxırıq, burada sıra pozulub. Əslində, birinci 1000 olmalıydı. Ancaq nə gəlirdi? 100 gəlirdi. Birinci kiçik, sonra böyük gələndə buradakı böyükdən bu kiçiyi çıxardıq. Elə bir ki, yerini dəyişirik də ki, yerinə gəl. Oldu mu? 1000-dən 100-ü çıxıraq. 900. Burada amma sıra pozulmayıb. 50, o da 10. Bax, 1000-dən 100-ü çıxdı. 900, üstə gəl. 50, 900, 50. Üstə gəl 10, 960. Bu birincisidir. İkincisi, M, C, X, L, V. M, 1000. C, 100. X, 10. L, 50. V, 5'dir. C,
C 100 düzdü, M da mindi. Bunda cəmlər. İndi baxıram. Burada sıra düzgün gəlibdi. 1000, 100, yəni azal-azal gəlib. Düz sıra pozulmayıb ki. 1000-dən sonra 100, 100-dən sonra 50 gəlməli idi. Amma sırada nə gəlibdi? 10. Deməli bu kiçik olanı yanındakı, sağındakından çıxmaq lazımdır. Onda bu hissəni toplayırıq. 1000-in üstünə 100 gəldi. 1100. 50-dən 10 çıxdı. 40, üstünde de 5 geldi. 45. 1145. Bak burada çiçikli diye çiçeği öz yanındaki böğürden, yani sağındaki böğürden çıkıyor. 1145. Bu da D variantı. Üçüncüsüne bakar. Onun üçüncüsüdür. D, ikiz, L, V. Bərabər. Buranı hesablayıram. D 500. İkiz 10. L 50. V 5. Bax, D 500. İkiz 10. L 50. V 5. Düzdür. Baxırıq. Sıranı pozan yine burada nədir? 10'dur. Ona görə 500'ün üzerine 50'den 10'u çıxırıb, sonra gəlirəm. Çünkü x sıranı pozdu. Burada azalma sırasına getməliydi. 500'ün üzerine gəldim. 50'den 10 çıxana neyin adı? 40. 545. Neyle cevabımız? 545. 545 de Y variantındadır. Bu kadar A variantı.